Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sona da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən 14 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi bələdiyyə sənədidir. Qiyməti 115 min manat. Yerləşdiyi yer Sabunçu rayon Zabrat bir qəsəbəsidir. 118B nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Evin dörd bir tərəfinə keçid mümkündür. Daxil olaq evə. Bura evin balkonu. Dəhliz. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə qonaq otağı yerləşir. 4.57 inşa olunub. Dəhlizdən solda hamam və sanitar qovşaq ayrı-ayrılıqda. Yeri istip oldu. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci otaq. Girişdə dəhlizdən sağda isə üçüncü yataq otağı. Və girişdə dəhlizdən sağdan mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat bir qəsəbəsində 118B nömrəli marşrutun sonuncu dayanacağında 4 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi bələdiyyə sənədidir. Qazı, suyu, ışığı daimidir. Qiyməti 115 min manat. Evin altı qarajdır. Aşağıda da əlavə yardımçı otaqları da var. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.